mən yaşayım, ha bax rayonu bizə versələr, mən baş üstə gedənəm, neynirəm ki mən heç istəmirəm buranı. Ona kimi yaşayım da, harada yaşayım? Yer versin, yol göstərsin, desin gəldi filan yerdə sağ verim, git yaşa. Kanalımıza müraciət edən Ağdam rayonundan keçmiş məcburi köçkün Qanoz Hüseynova bildirir ki, 93-cü ildə öz yurd yuvasından məcburən köçkün olduqdan sonra anasıyla birlikdə Bakıda 3 saylı yataqxanada məskunlaşıblar. Əlavə edir ki, 2000-ci ildə onlara Qobu Park yaşayış kompleksindən ev verilib. Lakin evin ailəyə verilməsi barədə heç bir sənədləşmə olmayıb. Vətəndaş qeyd edir ki, hazırda onun evdən çıxması tələb olunur. Problem odur ki, biz məcburi köçkün gələndə 3 nömrəli yataqxanada yaşamışdıq. Bu parka 2000-ci ildə köçürmüş. Sizi bura köçürəndə hər hansı bir sənəd rəsmiləşdirmək olmadı mı? Yox, bir dənə anamın adını yazdılar, vəssalam, kağıza. Aha, sonra? Soru için, indi geldim, yaşadım, mən elə bildim ki, ailə başçısına veriblər də, həmişə olduğu kimi. İndi gəlib, bu yanvardan bəri mənə deyirlər ki, yox, çıx, sənin adın yox. Kim deyir? Jek. Qobu Park 3-də? Qobu Parkın 3 nömrəli Jek. Və hər hansı bir tələb qoyub qarşısında filan vaxta qədər çıxmalısınız ya? Mənə dedi ki, fevrala kimi çıxmalısan, çıxmadım. Ara çıxım, ara gedim. Yerim yoxdur. Mənim işığımı gəlib kəsir. İşığım, 2 aydır mənim işığım yoxdur. Bir dəfə qoşdurmuşam qonşuya, elə yoldan keçirdi, sağ olsun qonşudur, o biri binada yaşayır. Sonra gəldilər, bir də kəsdilər. Bən müraciət eləmişsiniz bu ilə bağlı harasa? İşıq idarəsinə zəng eləmişəm, o da deyir ki, bizlik deyil. Bunlar dedi ki, Jek dedi ki, onlarıqdır, biz kəsmirik. Orada zəng elədik, dedi ki, yox, bizlik deyil. Bu qovuluqdur bura. Jek deyir ki, kim gəlib onu bağlasa 2000 şey var. 2000 cərimə eləyirlər. Cərimə eləyirlər. Mən də ona görə heç kəsə demirəm ki, kimin xətaya salmış. Bax, işıqlar yanmır. Mən nəyinə qızım, məsələn, sizin ev gərək isti olsun, paltar yuyursan, baş gözünü yuyursan, onu gedim kimə deyim, hansı qonşuya deyim, hansı qohum deyim, nədən bir dəfə gedər, iki dəfə gedər. Qazdakı bir də yandırıram, bax, dörd gözü də yanıb, qızdırım. Qapını örtürəm, axşam olanda biraz heç olmasa işsiz olur, yatıram. O günlərdə boğulmuşdur. Yəni, burada yatırsın? Burada yatıram. Amma mənə deyirlər, çıx, hara çıxım. Birinci, mən anamla yaşamışam. Anam 90 yaşında rəhmət edib, Allah ölənlərimizə rəhmət edəsən. Anamla yaşamışam, düz indi siz, mən görəm sizsiniz. Bax, mən indi heç əlim tutmur, məsələn, pişirim, düşürüm. O 90 yaşında necə, mən ona baxmışım, bir yerdə də yaşamışım. Bunu qonşular da bilir, oradakı qonşular da bilir, buradakılar da bilir ki, biz bir yerdə yaşamışıq, anama baxmışım. Burada gəldik, Allahın qisməti, mən istəyərdim, kim istəyər anası rəhmətə gəlsin? Gəldi burada bir ay yaşamadı, heç rəhmətə gəlsin. Heç mənə də xoş deyil ki, anamın soru bu yerdə yaşayın. Amma hara gedim ki, getməli yerim var mənim. Mən şəkər xəstəsiyim, özə mən İnşaatçılardan alırdım dərmanı. Sonra getdim, mən həkimlərdən həmişə keçirdim orada. İndi keçməyə mənə dedilər ki, yox, siz keçmişsiniz Qobu Parka. İndi mənim sənətimi veriblər bura. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və adiyyatı qurumlara müraciət edir və evdən çıxarılmaması üçün ona yardım edilməsini xahiş edir. Ölkə başçısının kömək istəyirəm. Mən də vətəndaşım, kömək eləsin, müraciət olasın, onlara desin ki, nə səbəbə çıxardırsan.